İnanmasan, şahit çağır sən tanrını ulu haqqı. Babəkimin haq yolunda o kəsilən qolu haqqı. Şəhidlərin ölməzliyə gedib çıxan yolu haqqı. Sür yoluyla bitən deyil ermənin bu davası. Sən almasan, mən almasam, kim alacaq bu qisası? Təbriz gedib, Dərbənd gedib, çox cəhmişi qoşa dərdi. Şuşə kimi çiliklənsin, elə vuraq daşa dərdi. Əydi bizi yetər daha, Ağdam dərdi, Şuşa dərdi. Nə baxsacan ölüm saçıb qan tökəcək hər yuvası. Sən almasan, mən almasam, kim alacaq bu qisası? Zəngilanda, Qubatlıda, axan qanlar çaya döndü. Kəlbəcərdə xalqımızın göz yaşları vaya döndü. Qələbədən soraq yoxdur, günlər gəlib aya döndü. İgitlərin yolun gözləri hələ də Laçın qalası. Sən almasam, mən almasam, kim alacaq bu qisası? Yatmaq bizə yaraşmayır, vətən oğlu, yatma, ayıl. Sənin baban Qoç Koroğlu, sənin baban Şah İsmail. Döyüşə gir, xilas olsun, qoy füzülü, qoy Cəbrail. Qorxaq kimi yaşamağın 100 il, mənim nə mənası? Sən olmasan, mən olmasam, kim alacaq bu qisası? Şeytan kimi ara qatır Avropadan gələn yadlar. Bizə quruq vədlər verir Erməniyə mükafatlar. Qarabağı qaytarmasaq babaların görü çatlar. Xalq birləşib bir olmalı, budur sözün qisası. Sən almasan, mən almasam, kim alacaq bu qisası? Özümüzdə dost bilmişik, qanlar tökən hər cəlladı. Şəhidlərin axan qanı, bax, qan qarışıq dəryadı. Kim unudar bu dəhşətli, bu naləni fəryadı? Xocalının tarix boyu qaysaq bağlamaz yarası. Sən almasan, mən almasam, kim alacaq bu qisası? Gileyli bəylər də deyir, özümüzdə günah çoxdur. Özgə yurda göz tikməyib, millətimin gözü toxdur. Qarabağda erməninin bir qarış da yeri yoxdur. Tarixləri açıb baxsaq, var sübutu, var əsası. Sən almasam, mən almasam, mən almasam, sən almasam, kim alacaq bu qisası? Kim alacaq bu qisası?